Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yeni tədris ilinin ilk günündə valideynlərdən birinin ali məktəbə daxil olan qızına hədiyyə etdiyi avtomobili universitetin qarşısında nümayiş etdirməsi sosial şəbəkələrdə böyük müzakirələrə səbəb olub. Belə ki, qızını aldığı avtomobilin dövlət nömrə nişanının yerinə tələbə qızı məsözünü yazdıran valideyn özü şarlarla bəzədilən avtomaşını düz Bakı Dövlət Universitetinin qapısında saxlayıb. Yeni Sabah AZA istinadən xəbər verir ki, olay haqqında fikirlərini açıqlayan BDU Profesoru Elmirə Muradəliyevə bunu görməmişlik kimi qiymətləndirib. Bu fotoya fikir verin atanın tələbə adını qazanmış qızına məhz universitet qarşısında hədiyəsi. 50 ildir ki, Duda müəllim kimi çalışıram, ancaq bu dərəcədə görməmişliklə rastlaşmamışam. Bəlkə də ali təhsil görməmiş ailədə bu qız ilkdir ki, ali təhsil ocağına təmtərahla ayaq basır.